Hörmətli Kanal 13 izləyiciləri, hər həftənin birinci günü yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız Respublikacı Alternativ Hərəkatının, yəni Realın icra katibi Natiq Cəfərlidir. Biz onunla ölkədəki seçki qabağı durumundan, parlament seçkilərinə hazırlıqdan, müxalifət düşərgəsinin vəziyyətindən və s. məsələlərdən danışacağıq. Hoş gəlmişsiniz Natiq bəy. Hoş gördük. Real 17 nəfərlə parlament seçkisinə gedir. Əvvəlcə soruşum ki, niyə belə az? İlkin olaraq bizim siyahıda təqribən 34 nəfər var idi, yəni 2 dəfə çox idi. Əsasən regionlarda yaşanan bəzi problemlər oldu bizdə. Şəki bölgəsində, Qazax bölgəsində, Qusarda, Lənkəranda, bəzi bölgələrdə bizim illərdir qurduğumuz şəbəkəyə qarşı ciddi bir agresiv münasibət oldu. Namizədlik, ilkin namizədliklə bağlı danışıqlar apararkən. Və bizim strateji bir qərarımız oldu ki, əsas bölgələrdə şəbəkəni qorumaqdır, nəinki namizədliyi irəli sürmək. Ona görə bir çox bölgələrdən, əsasən bölgələrdən namizədliyini vermədi bizim bölgə liderlərimizin, belə demək mümkünsə. Onların namizədliyini vermədi. Yəni, təkrar edirəm ki, bizim illərdir qurduğumuz və illərdir çalışdığımız bir şəbəkələr var regionlarda. Çünki regionlarda vəziyyət Bakıdan fərqli olaraq çox ağırdır və o şəbəkənin qorunması, o şəbəkənin insanlarla işləməsi hətta deputat seçkilərindən, parlament seçkilərindən daha vacib idi bizim üçün. Ona görə namizədlərimizin siyasını təsdiq edərkən bu məsələləri ciddi fikir verdik və təqribən 2 dəfəyə qədər namizədlərin sayı azaldı və əsas hədəfimiz də təbii ki, bütün dairələrdən namizəd vermək deyildi. Bu da mümkün də deyildi Azərbaycan reallığında. Ona görə də hansı dairələrdə daha çox şans varsa, hansı dairələrdə real daha ciddi mübarizə apara biləcəksə, o dairələri seçdik və o dairələrdən namizədliyimizi verdik. Proses necə gedir? Ümumilikdə hansı çətinliklər olur bölgələrdə, Bakıda? Hansı çətinliklər olur? Ən böyük çətinlik təbii ki, seçkiyə bir institut olaraq inamsızlıqdır. Yəni, insanlarda ciddi inamsızlıq var. İllərdir Azərbaycanda seçkilərin saxtalaşdırıldığını, seçki institutuna olan hörmətin aşağı düşməsini nəzər alaraq, insanları ümumiyyətlə bu prosesə inandırmaq çətindir ki, bu prosesdə iştirak etmək vacibdir, imza vermək vacibdir, seçkilərə gəlmək vacibdir, seçkilərdə öz səsini qorumaq vacibdir. Yəni, bu tip yanaşmanı biz insanlara çalışdıq ki, aşılayaq, amma ən böyük çətinlik budur. Məsələn, insanlarda seçkiyə bir institut olaraq inam demək olar ki, sıfırlanıb. Yəni, bizim 17 namizəd üçün, hər biri üçün artıq imza toplama kampaniyası bitib, təqribən ortalama 550 imza toplamışıq. Yəni, 10 min imzaya yaxın imza toplanılıb real hərəkatı və bu 10 min imzanı, yəni bir imza almaq üçün ən aşağı bir 15-20 nəfərə müraciət etdikdən sonra bir imza almaq mümkün olur. Yəni, ortalama götürsək, təqribən 100 minə yaxın insanla biz təmas qurmuşuq bu imza toplama kampaniyasında. Bu 100 min insanların böyük əksəriyyəti, yəni həddindən artıq böyük əksəriyyəti ümumiyyətlə prosesə inanmır. Yəni, bizim üçün də ən böyük çətinlik bu oldu açıq. Müxalifətin bir hissəsi baykot qərarı verib. Həmin qərarı necə dəstəkləyirsiniz seçkiyə gedən biri olaraq? Əslində, baykotun mənfi və müsbət tərəfləri var və dünya praktikasına baxdıqda görürük ki, hansı ölkələrdəki aktiv baykot həyata keçirib müxalifət tərəfindən, yəni insanların seçkiyə gəlmədiyini sübut edə bilib, o baykot effekt verib. Yəni, bu Latin Amerikası ölkələrində, Afrika ölkələrində, Asiya ölkələrində biz bunun şahidi olmuşuq. Bu son 20-ci əsrin sonu, 21-ci əsrin əvvəllərində belə praktikalar olub. Amma bu aktiv baykot olduqda insanlar daha həvəslə bu işə qoşulurlar və aktiv baykotu sübut etsək, edən siyasi qurumlar, yəni ki, bütün dünyaya sübut edirlər ki, bu seçkilərdə insanlar seçkiyə gəlmədi və bu sənədlərlə sübut olunur. Onda effekt verir. Passiv baykot, yəni öncədən prosesə ümumiyyətlə passiv şəkildə yanaşaraq passiv baykot yolunu tutmaq heç bir effekt verməyib. Bunun Azərbaycanda da örnəkləri oldu. 2008-ci ildə müxalifət prezident seçkilərini baykot elədi. Amma bunun heç bir effekti olmadı. Əslində, hakimiyyət üçün daha rahat və ən rahat keçən seçki müstəqillikdən üzübəri. Məhz 2008-ci ilin seçkiləri oldu. Yəni, bu passiv baykotun heç bir effekt vermədiyini biz görürük. Bir də sözümün əvvəlində də dedim, onsuz da belə görünən odur ki, cəmiyyət və xalq onsuz da seçkini baykot edir. Yəni, seçki prosesinə inanmır. Və müxalifət düşərgəsində olanlar məhz bu tezisi gücləndirdikdə, ümumiyyətlə ölkədə heç bir aktivliyin və heç bir siyasi dəyişikliyin baş verməsi ehtimalı getdikcə aşağı düşür. Yəni, onsuz da insanlarda seçki institutuna inam həddindən artıq aşağıdır. Və
əsas müxalifət qüvvələri bu inamı tamamilə sıfırlamalı deyil. Əksinə, bu inamı getdikcə inşa etməyə çalışmalıdır ki, çünki Azərbaycanda biz hamımız sivil dəyişikliklər istəyiriksə, bunun yolu seçkilərdən keçir. Yəni, söhbət seçkilərdə iştirak edib qalib gəlməkdən getmir. Söhbət seçkilərə bir proses kimi baxmaqdan gedir. Yəni, əgər seçkiyə biz bir proses kimi baxsaq, Azərbaycanda dəyişikliklər mütləq seçki dönəminə təsadüf edəcək, nə vaxtsa. Yəni, bu seçki dönəminin özü çox önəmlidir və dönəmin özündən istifadə edib, seçkinin yaratdığı fürsətlər pəncərəsindən istifadə edib, insanlarla təmas qurmaq lazımdır. Ona görə də, əgər hər hansı bir siyasi qurum aktiv boykot taktikası seçsəydi və bunun üçün bütün resurslarını səfərbər edib, ciddi təşkilatlanıb, bu prosesi sübut eləyə bilsəydi ki, ölkədə doğrudan da insanlar seçkiyə getmir, biz buna pozitiv yanaşardıq. Amma pasiv boykot heç bir effekt vermədiyini nəzər alaraq biz bu taktikadan imtina etdik. Yəni, realan belə başa düşdüm ki, seçkidə iştirak etməsinin səbəbi, imtina etməsinin səbəbi boykotun təsirli olmayacağını düşünür. Əlbəttə, yəni boykotun ümumiyyətlə hər hansı bir effekt verəcəyini düşünmürük. Yəni, və prosesdə olaraq, prosesdə baş verən, seçki prosesində baş verən eybəcərlikləri, problemləri daha asan və daha tez insanlara çatdırmaq mümkündür. Həm daxili auditoriya, həm beynəlxalq qurumları hansılar ki, Azərbaycanla bağlı çox müxtəlif qərarlar veriblər son dövrlərdə və bu seçkilərdə çox az sayılı müşahidəçi olacaq, xarici müşahidəçilər olacaq. Yəni, bununla nəzər alaraq, bu aktiv şəkildə bu prosesin içində olmaq problemləri əhaliyə, insanlara daha asan və daha yaxşı çatdırmağın yolu bu iştirakdan keçirdi. Həm də Azərbaycanda onsuz da çox az fürsətlər var ki, bu fürsətlərdən istifadə edib insanlarla birbaşa təmas qurmaq mümkündür. Çünki hakimiyyətin apardığı son illərdə apardığı siyasət elədir ki, insanlarla təmas qurmağa ciddi maneələr törədirlər. Həm sivil topluma, həm siyasi partiyalara. Yəni, onsuz da bu var. Amma seçki müəyyən fürsətlər də yaradır. Mən imza toplama kampaniyasında bayaq da qeyd etdim. Əgər 100 minə yaxın insana sən birbaşa təmas edə bilirsənsə, indi ayın 9-undan təbliğat dönəmi başlayır, təşviqat dönəmi başlayır. Orada 100 minlərə sən müraciət etməyə imkanın varsa, niyə bu fürsətdən istifadə etməyək? Yəni, biz qərar verərkən məhz bu kriteriləri düşündük və seçkiyə getmə qərarımızın əsasını da bu təşkil elədi ki, insanlarla daha çox təmas qurmaq, daha çox yaxınlaşmaq, daha çox ölkədəki vəziyyəti insanlara başa salmaq, bunun üçün də seçkinin yaratdığı fürsətlərdən istifadə etmək. Yəni, bizim heç bir illüziyamız yoxdur. Bizim illüziyamız yoxdur ki, seçki normal keçəcək, demokratik keçəcək və biz parlamentə seçiləcək. Təbii ki, demokratik və rəqabətli seçki olsa, realın hər bir namizədi, hər hansı bir digər namizədi, əsasən də Yeni Azərbaycan Partiyasının nümayəndəsini çox asanlıqla uda bilər. Çünki Yeni Azərbaycan Partiyasının nə ideoloji bazası var, nə ciddi bir resursu var, yəni ideoloji və mənəvi resursu var ki, insanlara hər hansı bir çağırış etsin. Çünki artıq 23 ildir hakimiyyətdədirlər və ölkədə problemlər olduqca dərinləşir, getdikcə dərinləşir. Yəni, bunun mənəvi bir haqqı yoxdur bu partiyanın ki, çıxıb səs istəsin. Ona görə o partiyanın nümayəndələrinin hər birini biz udmağa seçkilərdə, rəqabətli seçkilərdə qadirik. Sadəcə bizdə illüziya yoxdur ki, burada normal seçki keçiləcək. Dediyim kimi, əsas qayəmiz, əsas məqsədimiz seçkinin yaratdığı fürsətlər pəncərəsindən sonuna can istifadə etməkdir və buna görə də seçkilərdə iştirakı daha məqsədə uyğun sayırıq. Bir müddət əvvəl NİDA, Real və Müsavat bir birgə seçki qabağı fəaliyyətlərini birləşdirmək barədə qərara gəlmişdilər. Amma deyəsə ancaq bəyanat olaraq qaldı. O birlikləriyin səbəbi nə idi? Əslində, bu danışıqlar seçkiyə getmək istəyən bütün təşkilatlarla, yəni hətta Xalq Cəbhəsi Partiyası da əvvəl net qərar verməmişdi, son qərarını verməmişdi ki, seçkidə iştirak edəcək yoxsa yox. O təklif onlara da olunmuşdu ki, seçki dönəmində birgə müşahidənin təşkili haqqında bir ümumi bir fikrə gəlmək lazımdır. Çünki ölkədə ən vacib, seçki dönəmində ən vacib elementlərindən biri seçki günü müşahidənin effektiv təşkilidir. Yəni, nə Realın, nə Müsavatın, nə Nidanın, nə də Xalq Cəbhəsinin bütün ölkə ərazisində effektiv nəzarət həyatı keçirməyə gücü çatmaz. Bunu biz açıq-aşkar görürük. Ona görə də biz təklifimiz öncədən bütün siyasi qurumlara o oldu ki, bu seçkilərdə əsas məsələlərdən birini, yəni müşahidəçilik missiyasını bir yerdə həyata keçirdək və danışıqlar başladı.
Müsavat Partiyası ilə və NİDA ilə görüşlərimiz oldu. İki dəfə Müsavat Partiyası ilə, bir dəfə də NİDA ilə görüşdük. Və biz fikirlərimizi bildirdikdən sonra çox normal qarşılandı və belə bir bəyanatın ortalığa çıxmasına səbəb oldu. İndi ilkin mərhələdə onsuz da bütün təşkilatlar imza toplama kampaniyasına odaklanmışlar, imza toplama kampaniyasını bitirməyə çalışırdılar. Artıq proses bitdi, bugün son gündür və artıq qərar olacaq kimlər qeydiyyata alınır, kimlər qeydiyyata alınmır. Və bu qeydiyyat prosesi bitdikdən sonra çox güman ki, nəzarətin təşkili ilə bağlı həm müsavatla, həm də NİDA ilə yenidən ümumi bir məxrəcə gəlmək üçün danışıqlarımız davam eləyəcək. Və bəzi məntəqələrdə, bəzi dairələrdə daha doğrusu, həm NİDA-dan, həm Müsavat Partiyasından, həm Real-dan birgə namizəd olan dairələrimiz də var. O dairələrdə müşahidənin təşkili daha asan olacaq, çünki hər bir təşkilatın öz nümayəndəsi olacaq və koordinasiya olunmuş şəkildə müşahidəni həyata keçirsələr daha effektiv olacaq və bu ayın 9-undan sonra, yəni təşviqat başlayan gündən sonra bu məsələlərlə də bağlı ümumi bir danışıqlarımız olacaq. Amma söhbət ondan gedir ki, bir çox yanlış algılara yol açdı bu bəyanat. Bir çoxları düşündülər ki, biz birgə blok şəklində seçkilərə gedirik. Əslində, bu tamamilə yanlış təsəvvür idi. Hətta namizətlərin hansı dairədən verilib-verilməməsini belə biz müzakirə etməmişdik. Yəni, biz real öz namizətlərini hansı dairədən verəcəyini müəyyən edərkən, o dairədən hansısa partiyanın nümayəndəsinin olub-olmayacağı heç bir əhəmiyyət vermirdi bizim üçün. Bizim apardığımız ilkin araşdırmalar nəticəsində hansı dairələrdə daha effektiv kampaniya apara biləriksə, o dairələrdən namizətliyimizi verdik. Hətta, məsələn, Müsavat Partiyasının keçmiş başqanı Hörmətli İsa bəyin dairəsindən belə realın namizədi var. Yəni, birgə namizətlərin uzlaşması ilə bağlı heç bir danışıqlar olmamışdı. Ona görə də bu bəyanat birgə seçkidə iştirak bəyanatı deyildi. Seçkilərə effektiv nəzarətin təşkili haqqında bir bəyanat idi və zaman yetişdikcə də bununla bağlı bütün təşkilatlar öz müşahidəçilərin siyasını hazırlayır və çox güman ki, birgə müşahidənin təşkili ilə bağlı növbəti danışıqlarımız olacaq. Sizcə, nə səbəbdən müxalifət düşərgəsi heç olmasa dairələrdə, müəyyən dairələrdə bir-birinə güzəştə getmədilər? Əslində, bunun effekt verəcəyi, bu da effektiv yol deyil. Məsələn, 2010-cu ildə əslində azadlıq bloku yarandı və dairələr bölüşdürüldü. Bir dairədən müxalifət partiyası, hər bir müxalifət partiyasının bir namizəd olması uğrunda ciddi danışıqlar getdi. Böyük inciliklər də yaşandı, böyük yəni bir-birlərinə suçlamalar da oldu və seçki bitdi, sonradan bu blok da dağıldı. Söhbət ondan gedir ki, seçkilərdə iştirakın əsas məqsədi o deyil ki, siyasi partiyalar hər dairədən bir namizəd verməyi uzlaşdırsınlar. Əsas məqsəd odur ki, seçkilərdə hər dairədə seçicilərin aktivliyini artırmaq lazımdır. Və biz də düşündük ki, bir dairədən bir neçə potensial güclü namizəd olacaqsa müxalifət düşərgədən, bu seçicilərin daha çox konsolidasiya olunmasına, daha çox seçkilərə cəlb olunmasına daha yaxşı xidmət edəcək. Yəni, örnək olaraq deyim ki, məsələn, bir dairədə həm Realın, həm Müsavat Partiyasının, həm hətta NİDA-nın belə 3 namizəd olacaqsa, biz buna çox pozitiv baxardıq əksinə. Çünki həm Realın elektoratını, NİDA-nın elektoratını, Müsavatın elektoratını seçkilərə cəlb etmək daha asan olardı, asan olacaq bu anlamda və güclü olanda çox səs yığacaq. Burada demokratiya həm də yarışdır, burada heç bir problem yoxdur. Burada səslərin bölünməsindən söhbət getmir. Ona görə getmir ki, onsuz da hakimiyyətin nümayəndəsinə, hökumət nümayəndəsinə, yap nümayəndəsinə insanlar səs vermir. Onsuz da o inzibati resurslarla səs toplayacaq. Yəni ona görə də biz hakimiyyətin nümayəndəsinə, hökumətin nümayəndəsinə qalib gəlmək uğrunda mübarizə aparmırdıq. Seçkilərə daha çox seçici cəlb etmək uğrunda mübarizə aparmalıydıq və buna görə də hər dairədən, bir dairədən bir neçə namizədin olması məncə də çox effektiv bir yoldur. Amma bir çox dairələrdə tək olur, yəni realın namizədi olan yerdə müsavatın namizədi yoxdur, əsas namizədlərdən söhbət gedir. Amma biz bunun heç vaxt uzlaşdırmamışıq, heç bir danışıqlar predmeti olmayıb. Sadəcə biz çalışdıq ki, müşahidəni birgə təşkili haqqında ümumi bir razılığa gəlib. Avropa Parlamentinin sonuncu Azərbaycanla bağlı sərt qətnaməsindən sonra hətta seçki gedən partiyalar belə tərəddüddədir. Bəziləri geri də çəkildilər, məsələn, baykota getməyə qərarı verdilər. Amma real qərb yönünü təşkilat olaraq bunu etmədi. Bu qərar Avropa Parlamentinin qətnaməsi real daxilində hər hansı bir ikitirəliyə yaxud anlaşılmazlığa gətirdi mi? Əslində, realda bütün qərarlar kollegial qaydada verilir və bizim qərarların verilməsində bütün idarə heyətinin üzvlərinin fikirləri nəzərə alırıq. Çalışırıq ki, konsensus yolu ilə olsun bütün qərarlar.
konsensus alınmayanda sadə səs çoxluğu ilə olur. Yeganə problem odur ki, Real Hərəkatının sədri İlqar Məmmədov həbsdədir, uzun müddətdir artıq həbsdədir. 2 il 8 aydan çoxdur ki, həbsdədir və onun fikrini almaq zaman alır. Yəni mütləq vəkil onun yanına getməlidir. Onun fikri necə oldu? O seçkilərdə iştirakın tərəfdarıydı. Seçkilərdə iştirakın tərəfdarıdır və bu fürsət pəncərəsindən istifadə edib daha çox insanlarla təmas qurmanın tərəfdarıdır. Necə ki, idarə heyətinin böyük əksəriyyəti də belə düşünürdü. Avropadan gələn bəyanatlar əlbəttə ki, önəmlidir. Seçkilərin gələcəkdə legitimliyi nöqtəyi nəzərindən, ümumiyyətlə seçkilərə münasibətin formalaşması nöqtəyi nəzərindən çox önəmlidir. Amma Azərbaycanda fəaliyyət göstərən siyasi qüvvələr, o cümlədən real siyasi fəaliyyətini qəribə görə qurmayıb ki, Azərbaycan xalqına görə qurub. Azərbaycan xalqına, Azərbaycan ictimaiyyətinə, Azərbaycan cəmiyyətinə nə vacibdirsə, onu əsas alır. Avropanın fikri dediyim kimi vacibdir, amma birinci dərəcəli deyil bizim üçün. Və bizim də qərar verərkən Avropa qurumlarının boykot edib etməyəcəyini heç düşünmədən qərar vermişdik ki, o bizim qərar onlardan asılı deyil. Yəni bizim də sözümün əvvəlində də qeyd etdiyim kimi əsas qayəmiz daha çox insanlarla təmas qurmaqdır. Bu Avropa qurumlarının fikri özlərinin münasibətidir və hətta Avropa qurumlarının ölkədə seçki institutunun bugünə düşməsində də ciddi mənfi rolu olub bugünə qədər. Yəni Avropa qurumları illərdir saxtalaşdırılmış seçkilərə çox loyal və çox yumşaq münasibət göstərməsəydilər, Azərbaycanın 2001-ci ildə Avropa Şurasına qəbul olunarkən üzərinə götürdüyü öhdəlikləri daha sərt şəkildə tələb etsəydilər, 2015-ci ildə bugünkü Azərbaycanda siyasi vəziyyət bu səviyyədə olmazdı və ümumiyyətlə seçki institutu bu qədər bərbat bir vəziyyətə gəlməzdi. Ona görə də Qərbin də öz səhvləri olub bu sürəcdə, çox ciddi səhvləri olub və indi də o səhvləri düzəltmək uğrunda hər hansı bir addım atırlarsa, özləri öz işləridir, öz taktikasıdır və bizim qərarlarımızda onların verdiyi qərar heç bir rol oynamayıb bugünə qədər. Bəs sizcə Avropa Parlamentinin həmin qətnaməsi seçkilərin gedişinə hansı təsir göstərəcək? Əslində, çox vacib beynəlxalq nüfuz nöqtəyi nəzərindən çox vacib atılmış addımdır. Çünki taktiki addımlar çərçivəsində də baxmaq lazımdır. ODIR-in hesabatı bütün beynəlxalq təşkilatlar üçün və Azərbaycanda fəaliyyət göstərən ölkələrin səfirlikləri üçün, qərb dövlətləri üçün bir istinad nöqtəsi idi. Və hər seçkidən sonra Azərbaycanda fəaliyyət göstərən səfirliklər və ümumiyyətlə beynəlxalq qurumlar, təşkilatlar, ölkələr ODIR-in hesabatına əsas alaraq, oradan statlar gətirərək seçkiyə münasibətini açıqlayırlar. İndi çox qəribə bir durum yaranıb. ODIR-in hesabatı olmayacaq. ODIR-in ilkin bəyanatı oldu ki, Azərbaycanda ümumiyyətlə seçki abu-havası yoxdur, seçki rəqabəti yoxdur. Və indi xarici dövlətlərin Azərbaycandakı seçkilərə münasibəti üçün istinad nöqtəsi olmayacaq. Çünki Azərbaycanda ODIR-dən əlavə həmişə seçkiləri həm də yerli, çox ciddi müşahidəçilər və institutlar da təqib edirdi. Məsələn, Anar Məmmədlinin təşkilatı çox effektiv çalışırdı bununla bağlı. Bu təşkilat da yoxdur artıq. Yəni, bu təşkilat da yoxdur ki, onun gətirdiyi müəyyən argumentlərə istinad olunsun. Ona görə də beynəlxalq nöqtəyi nəzər, beynəlxalq imic nöqtəyi nəzərindən bu qərarın verilməsi təbii ki, Azərbaycan üçün böyük zərbədir və Azərbaycanda bu keçirilmiş seçkilərin keçiriləcək daha doğrusu seçkilərin legitimliyi nöqtəyi nəzərindən, legitimliyinin tanınması nöqtəyi nəzərindən çox vacib bir istinad nöqtəsi olacaq bu qərar və Azərbaycanda keçirilən seçkilərdən sonra nümayəndə heyətinin Avropa Şurası Parlament Assambleyasında mandatının təsdiq olunması, bu təqribən yanvar ayına təsadüf edəcək, çox ağır keçəcək, hətta təsdiq olunmaması ehtimalı da çox yüksəkdir. Azərbaycana qarşı hansısa sanksiyalar gözlənilirmi sizcə? Və beynəlxalq qurumlar tərəfindən olan bu sanksiyaların nəticəsi olacaqmı? Yəni zaman-zaman ancaq bəyanatlardan fərqli olmuyub, bəyanatlardan irəli keçməyib Avropa dövlətlərinin dediyi fikirlər. Sizcə sanksiyalar olacaqsa Azərbaycanla bağlı nə baş verə bilər? Biz ümumiyyətlə real hərəkatı olaraq bütün beynəlxalq görüşlərdə ölkəyə qarşı, dövlətə qarşı, yəni Azərbaycana qarşı olan sanksiyaların əleyhinə olmuşuq. Və bu gün də əleyhinəyik. Yəni, Azərbaycana bir dövlət kimi, ölkə kimi sanksiyalar tətbiq olunmamalıdır. Söhbət fərdi sanksiyalardan gedir. Ondan gedir ki, fərdi şəxslər hansılar ki, uzun illərdir Azərbaycanda insan hüquqlarının pozuntularında önəmli rol oynayıblar, sifarişli məhkəmə qərarları çıxardıblar, bu məhkəmə qərarlarını sifariş ediblər. Bu insanların fərdi şəkildə sanksiyalara
məruz qalmasını istəmişik. Bugün də tələb edirik, bugün də istəyirik bunu. Və bunun üçün də çox ciddi legitim əsas var beynəlxalq qurumlarda. Çünki Azərbaycan özlərinə öhdəliklər götürüb və Azərbaycan İnsan Hüquqları, Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasını qəbul edib və İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasında adı keçən və bu pozuntular təsbit olunmuş insanlar var. Bugünə qədər tək elə İlqar Məmmədovun işində 18 nəfər adı keçən hüquq mühafizə orqanları, məhkəmə orqanlarının işçiləri var. Hansılar ki, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı ilə sifarişli siyasi qərar çıxartdıqları təsbit olunub. 18-ci maddənin pozuntusu təsbit olunub. İlk dəfə idi. Postsovet məkanında belə İlqar Məmmədovun işi ilk dəfə idi ki, 18-ci maddə ilə təsbit olundu. 18-ci maddə siyasi fəaliyyətinə görə birbaşa təqib anlamına gəlir. Yəni bu siyasi fəaliyyətinə görə təqib olunmuş insanı həbs edən, sifarişli qərar çıxardan hüquq mühafizə orqanları, məhkəmə işçilərinə birbaşa fərdi sanksiyalar tətbiq olunmalıdır. Tək İlqar Məmmədovun işi deyil təbii ki, onlarla belə iş var ki, Avropa İnsan Hüquqları Məhkəməsi artıq qərar verib və ya qərar vermək üzrədir. Məsələn, Xədicə İsmailın işi ilə bağlı, Leyla Yunusun işi ilə bağlı, digər işlərlə, İntiqam müəllimin işi ilə bağlı, Anar Məmmədlinin işi ilə bağlı. Yəni, onlarla belə iş var ki, artıq Avropa İnsan Hüquqları Məhkəməsi qərar vermək üzrədir. Və o işlərdə də adı keçən və sifarişli qərar verdiyi təsbit olunan məmurundan tutun da hüquq mühafizə orqanlarına qədər bax bu fərdlərə qarşı birbaşa fərdi sanksiyaların tətbiq olunması vacibdir və düşünürəm ki növbəti addım kimi də belə olacaq. İlkin olaraq təbii ki bu viza qadağasından və ölkələrə giriş qadağasından başlayaraq sonradan onların həmin ölkələr ərazisində fəaliyyəti də araşdırılacaq çox güman ki korrupsiya faktları araşdırılacaq, həmin ölkələrin ərazisində onların daşınmaz əmlakının olub-olmaması, kommersiya obyektlərinin olub-olmaması araşdırılacaq. Yəni, bu çox böyük bir sürəcdir, çox böyük bir prosesdir. Amma bir daha qeyd edirəm ki, real hərəkatı olaraq dəfələrlə də mövqeyi, İlqar Məmmədovun da mövqeyi belədir. Ölkəmizə qarşı, dövlətimizə qarşı, Azərbaycanın özünə qarşı sanksiyaların birbaşa əleyhinəyik və bunun olmasını istəmirik. Son olaraq soruşum. Real ölkənin siyasi müxalifətini, müxalifət qüvvələrini tez-tez fərasətsizlikdə qınayır. Bəs realın onlardan fərqi nədədir? Fərasətsizlik biraz ağır bəlkə də səslənsi. Fəaliyyətinin effektivliyinin ölçülməsi problem olub. Yəni, bugünə qədər müxalifət partiyalarının fəaliyyətinin effektivliyi ölçülə bilər səviyyədə deyil. Yəni, ölkə üçün çox ciddi heç nəyə nail olmayıb, olmamışıq. Əksinə getdikcə geri gedib. Yəni, bugün Azərbaycanda demokratik vəziyyət, seçki vəziyyəti, media ilə bağlı, vətəndaş cəmiyyəti ilə bağlı vəziyyət 5 il bundan, 3 il bundan öncəsindən qat-qat pisdir. Yəni, il bəyil getdikcə vəziyyət ağırlaşıb. Burada təbii ki, hökumətin apardığı siyasət önəmli rol oynayır, başlıca rol oynayır, baskıcı siyasət, amma müxalifət düşərgəsində ciddi günahları və ciddi səhvləri olub bugünə qədər. İnsanlarda seçkiyə, ümumiyyətlə siyasi proseslərə ümidin yerlə bir olmasında, inamın yerlə bir olmasında müxalifət partiyalarında ciddi rol olub. Bugünə qədər, səhv eləmirəmsə, 8 ya 9 siyasi birliklər yaradılıb, müxalifət birlikləri yaradılıb. Bir müddət sonra bu birliklər dağıdılıb və bir-birlərinə təhqirə qarşı, hətta təhqirə qədər gedib çıxan ittihamlar səsləndirilib. Bu da cəmiyyət görür. Cəmiyyət görür ki, illərdir müxalifət partiyalar arasında ciddi bir inamsızlıq abu havası hökm sürür, ittiham abu havası hökm sürür və bu da cəmiyyətə sirayət edir, həm iqtidara, həm müxalifətə inamsızlıq yaranır. Və bu indiki gəldiyimiz durumda bunun əsas belə bariz nümunəsidir ki, həm cəmiyyətdə iqtidara da inam yoxdur, əsas müxalif partiyalara da inam çox zəifliyib, həddindən artıq zəifliyib. Real bunun bu tendensiyanı sındırmaq üçün bir neçə önəmli yenilik gətirməyə çalışdı ən azından Azərbaycan siyasətinə. Birincisi, komanda oyununu gətirməyə çalışdı. Yəni, real bir şəxsin ətrafında qurulmuş bir partiya və yaxud da siyasi təşkilat deyil. İlqar Məmmədov bizim üçün çox önəmlidir, bizim sədrimizdir, realın yaradıcılarından biridir. Amma o bir tək bir şəxsdir, onun bir səsi var. Dəfələrlə olub ki, hətta həbsdə olmasına baxmayaraq idarə heyətinə təkliflər gəlib İlqar Məmmədov tərəfindən, amma səs vermədən keçməyib. Yəni, İlqarın təklifi səs vermədən keçməyib. Mən inanmıram ki, Azərbaycanda elə bir siyasi qurum var ki, onun rəhbəri verdiyi təklifi, onun idarə heyəti geri çevirsin. Yəni, bu mümkün deyil. Amma Real bunu gətirdi, komanda oyununu gətirdi siyasətə. İkinci önəmli addım odur ki, biz Real dəyərlər və prinsiplər üzərində formalaşan bir təşkilat konturlarını çizməyə çalışdıq Azərbaycanda. Yəni,
mütləq təşkilatın qırmızı cizgiləri, dəyərləri və prinsipləri olmalıdır. Üçüncü önəmli məsələ odur ki, real yeganə siyasi təşkilatdır, ən azı ki, son 21-ci əsrdə ən azı, çünki 20-ci əsrdə bəzi partiyaların proqramları olub, sonra yenilənməyib. Amma 21-ci əsrdə real yeganə siyasi təşkilatdır ki, ölkənin bütün siyasi sisteminə aid proqram sənədləri ilə çıxış elədi. Çox ciddi tezislərlə çıxış elədi. Artıq 2 ildir ki, cəmiyyətdə bu müzakirə olunur. Bizim saytımızda da var. Çap şəklində də indiyənə qədər 10 mindən çox paylamışıq ölkə ərazisində. Yəni, biz bu yenilikləri gətirməyə çalışdıq və realı bir gələcəkdə təməl üzərində, sağlam təməl üzərində, ideoloji təməl üzərində oturmuş bir təşkilata çevirməyə çalışdıq. Sabah Natiq Cəfərli o təşkilatda olmaya bilər, Elkin Qədirli olmaya bilər, İlqar Məmmədov olmaya bilər, Azər Qasımlı olmaya bilər, digər bizim idarəyyət üzvlərimiz olmaya bilər, amma real olacaq. Yəni, biz buna çalışmışıq. Yəni, çox təəssüf ki, Azərbaycanda qurulmuş siyasi təşkilatlar bir şəxsin ətrafında qurulub və o şəxslə bağlı problemlər yaşananda və yaxud da o şəxs siyasətdən gedəndə həmin siyasi partiyalarda ciddi təlatümlər səbəb olub, parçalanmalara səbəb olub, dağılmalara səbəb olub. Amma biz çalışmışıq ki, bunun tam əksi olsun. Və real yeganə siyasi təşkilatdır ki, İlqar Məmmədov 2013-cü ildə həbs olunanda bizim rəsmi üzvlərimizin sayı təzəcə 1000-ə çatmışdı. İndi artıq 10 minlərlə bizim rəsmi və qeyri-rəsmi üzvlərimiz var, təqibçilərimiz var, bizə dəstək verən insanlar var. Yəni, artım trendi realda çox sürətlə getdi. Təbii ki, burada həm İlqar Məmmədovun duruşu önəmli rol oynadı, həm də real hərəkatının gündəlik Azərbaycanda baş verən ictimai, siyasi proseslərə, iqtisadi məsələlərə münasibəti önəmli rol oynadı. Biz çalışmışıq ki, insanlarda bir ümid yaradaq və çalışacaq ki, bu ümidi, bir inamı Azərbaycanda demokratik dəyişikliklərə qədər aparıb çıxardıq. Tamam, təşəkkür edirəm ətraflı və maraqlı cavablar üçün. Bu dəfəki qonağımız Realın icra katibi Natiq Cəfərli idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.